Hala 20. əsrin əvvəllərində Bakı Azərbaycanın müsəlman türklərinin qanına boyanıb çıxmışdı. Görünür, Bakı bu qanlara öyrəşmişdi. Şəhid qanları ilə bəzənən doğma Bakının hər küçə və meydanı qiyamət günü Allah qapında özünü başqa yerlərlə, yurtlarla dəyişik salmaması üçün ilahi bir nişanəyə talib tutulubmuş. Bəlkə də Bakını qana boyamış yağlar öz vərdişlərindən əl götürmək istəmirdilər. Hər nə idisə, şəhərlə, qadayla gələn, ancaq tarixin, millətin keçmişinin özgürlüyünün ayağına yazılacaq bir xeyir də vardı. Onun da adı azadlıq olmalıydı. Yol dirəndi yoxşa gəlməz mi Ənvər Paşa? Bu dərdi çaxsın daşa ağla qərənfil ağla. Əslində bizim istiqlalımız 18-ci ildə olmuşdu. Sonra da istiqlal cəhd edən nə qədər insanlarımız şəhid oldular. Vətənimizin azadlığı uğrunda, həmişə azadlığı uğrunda vuruşan, çalışan, gizli təşkilatlar insanlarımız olmuşdur. Amma 20 yanvar elə belə yaranmadı. Bu birdən-birə Azərbaycan xalqının Rus işğalı altında 130 illik, 150, 160, 170 illik işğalının birdən-birə fışqırması idi. Təbii ki, türklər tarixi yaradıblar, amma yazmayıblar. Biz rəssamların, yazıçıların, şairlərin, tarixçilərin boynuna ən böyük məsuliyyət düşür ki, biz tariximizi yazaq və Azərbaycan tarixini yazaq və Azərbaycan tarixinin böyük bir tarix olduğunu dünyaya biz sübut edək. Təsəvvür eləyin, erməni soyqırım anlayışı nə tarixi əsası var, nə elin əsası var. Amma bunlar bütün dünyaya özlərini soyqırıma məlum, məruz qalmış, məzlum bir millət kimi təqdim eləyib, torpaqlarımızı işğal eləyiblər. Bugün o torpağın üstündədirlər. 1918-ci ildə Bakıda daşnaqların havadarlığı ilə ürətdikləri qırğınlarda şəhidlərimiz də elə burada, indiki şəhidlər xiyabanında dəfn edilmişdi. İş ilə gətirmişdi ki, sosializm dönemində belə bir qibləgahımız olan yerlər kimlərinsə eş-işrət, gəzinti yerinə çevrilmişdi. Ancaq sən saydığını say, Azərbaycan xalqının ruhundakı azadlıq, müstəqillik istəklərinin də öz saydıqları varmış. 18-ci ildə o vaxt şəhidlər burada dəfn olmuşdu, sonra ruslar Sovet buranı bastırdı. Amma şəhidlərimiz təzədən buranı aldılar. Təzədəndən onlar öz qəbirləri ilə də hətta. Hətta qəbirləri ilə də, ruhları ilə, əbədi uçan ruhları ilə də torpaqlarımızı geri qaytardılar və indi də qaytarmaqdadırlar. O soyuq yanvar günü saatlar irəlilədikcə, qaranlıq yavaş-yavaş şəhərin üzərinə çökürdü. O gün insanlar min illərin həyatı yorğunluğu içərisində əbədi əzəli, Allah qatında da xoş olan azadlıq duyğularını qatmışdılar. Bu duyğu onlara rahatlıq vermir, gözlərini dörd açaraq böyük səsküylə, uğultuyla qocaman bir şəhərin varlığına daxil olan dev maşınların, silah sursat güclü texnikaların, vızrehli maşınlar üzərində qəzəbli baxışlarına zorla zilovlamış imperiya əsgərlərinin əllərində hazır tutduqları avtomatların lüləsinə zilləmişdilər. Yanvardan sonra Azərbaycan ruslar hər yer təzədən işğal elədilər, hər yerdə oldular, amma bu yerə girə bilmədilər. Ona görə onların bu dəqiqə yatdıqları nöqtələr bizim ilk azad olan nöqtələrimiz, torpaqlarımızdır. Televiziyada bütün millətimi, xalqımı inandırmaq istəyirdilər ki, faciə olmayacaq. Ruslar gəlməyəcək, bizi qırmayacaq. Mən də evlatlarımı yanıma yığıb, o ümidlə yaşayırdım. Sıra eşitdim ki, hamımızı yığırlar. Bax, Sovetdən yuxarı prezident aparatının yanına. Mən də evlatlarımla getdim ora. Gözlədik, gözlədik. Bilirsiniz, hər bir insan, ora gələn insan ölümün gözünün qabağına gətirib, bəlkə də çoxları ailəsi ilə sağollaşıb, gəlirdi ora. Yanvar 19-da mən hiss edirdim ki, səhərsi gün bu şəhər dəyişəcək. Səhərsi gün çıxdıq, gördük ki, bütün mən özümdə qara bayraqlar, pəncərlərdən asdım şəhər. Tam
Tam değişip. Ve birincisi bir daha ben emin oldum ki ümumiyyətle tarixin içinde müəyyən bir qanunlar var ki, tarix məhz bu qanunlarla idarə olunur. O qanunlardan biri ondan ibarətdir ki, hər dəfə nəsə yeni bir şey, yeni dövlət mi, yeni din mi, həmişə şəhidlik qanun üstündə qurulur. Bütövlükdə insanların bir müqamət ruhu hiss olunurdu və bu müqamət ruhu da bir qədər arxancılıqla müşahidə olunurdu. Bu, ondan ibarət idi ki, Tbilisi'də baş verən hadisələrdən sonra SSR xalq deputatları qurultayında məsələ geniş müzakirə olunduğuna görə, günahkarların cəzalandırılması istiqamətində çağırışlar səsləndirdiyinə görə, insanlarda belə bir fikir vardı ki, ikinci dəfə bu addıma yol verilməyəcək. Ən azından qoşun gələcəkdir, şəhərdə komendant saatı elan olunacaq, amma hər hansı bir vəhşilik, insan ölümü ilə müşahidə olunan hadisə baş verməyəcək. Bu, imperiya beyninin, imperiya gücünün əyalətlərinə münasibəti idi. O təkcə 20 yan var mı olmuşdu? O vaxta qədər Qazaxıstanda olan hadisələr bəs? Yəni ondan əvvəl hələ Rusiyanın ayrı-ayrı bölgələrində belə, yəni Sovet rejiminə qarşı buntlar, qiyamlar, isyanlar baş vermişdi. Amma Azərbaycanda olan miqyasda qırğın törətməmişdilər. Bu bizim türk olmağımız idi, buna bir səbəb, ikincisi müsəlmanı olmağımız idi. Və uzun illərdən bəri Rus imperializminin Qafqazı türksüzləşdirmək, müsəlmansızlaşdırmaq siyasətinin davamı idi buna. Mən bu şəkildə baxıram. İlk atəş açılanda artıq biz gördük ki, xüsusi bir hazırlanmış plan var və planın içində dinc əhalinin qırılması, öldürülməsi və gözün qorxudulması məsələsi var. Çünki bu bir müddət davam elədi. Bir gündən sonra artıq bu məsələ dayandırıldı. Əgər geniş şəkildə kütləvi qırğına getmək niyyəti olsaydı, bu 2-3 gün, 5 gün ərzində dayandırılardı. Bölgələrdə də təqribən bu davam elədi. Xalqımıza qarşı törədilmiş cinayət əməllərinə qarşı ilk etiraz səsini uzaldanlardan biri də Xocalılar olmuşdu. Xocalının ən yüksək hündür bir yerində qayanın üstündə 20 yanvar şəhidlərinə 40 gün ərzində biz möhtəşəm bir abidə ucaltdıq. Allahyar Xocalı var bizdə, şairdir, müəllimdir. Ona mən dedim ki, yaz gətir, bir şey yaz gətir. Və biz o yazını yazdıq ki, bu abidə kimlərə qoyulubdu, nə vaxt qoyulubdu, nə hadisə olubdu, nə üçündü bu və kimlər tərəfindən ucaldılıbdı. Həmin abidənin bünövrəsində 1-2 metr, 1 metr dərinlikdə biz o yazını butulkanın içərisində bastırdıq betonun içində. İndi mən əminəm ki, təbii ki, ermənilər Xocalını işğal eləyəndən sonra həmin abidəni dağıdıblar. Ancaq o qoyduğumuz tarixi kağız ki var, o bünövrədədir. Biz Xocalıya qaydanda həmin o kağızı oradan çıxardacaq, təzədən Xocalılar anacaqdı onu və o abidəni daha möhtəşəm, daha uca, daha müqəddəs bir abidə biz orada ucaldacaq. O dövr elə bir ağır bir dövr idi ki, heç vaxt biz fikirləşə bilməzdik ki, Rus imperiyası, onların azğın o ordusu belə bir əl qaldıra, belə bir silah qaldıra bu Azərbaycan xalqının üstünə. 20 yanvarda müasir Azərbaycanın azadlığı məhz mən deyərdim həmin gündən başladı. Xalq öz sinəsini tanklara qarşı qoydu və bizim bugünkü azadlığımızı əldə eləməyə bizə böyük təkan və kömək elədi.
Onlar həmişə bilirdilər sizlerin daxilində nə qədər türk dilli var, türk xalqı var. Bu türk xalqının tarixində onlar KKB, zad, DTK zad elə belə təşkilatlar yoxdur. Onların gizli sənədləri vardı. Onlara dərslər, onlar məktəblərini bitirmişdilər onlar. Və orada başa salmışdılar ki, Sovet dövləti üçün, Rus imperiyası üçün ən böyük təhlükə həmişə türklərdir. Amma Rus imperiyası başqa xalqlara bunu eləmirdi. Çünki başqa xalqlardan təhlükə gözləmirdi. Çünki təhlükə vardı bizim xalqlardan. Amma ən böyük təhlükə bizdən biz həm say etibarilə, həm də güc etibarilə, həm də tariximiz etibarilə. Əsas bunu qeyd edirəm. Tariximizin gücü etibarilə Rusiyadan güclüydük. Bəlkə ilk növbədə bizim xalqımızı bir qədər zəiflətdi. Məhkə öz gücünü, gələcək üçün öz gücünü indidən göstərməkdir. Bizim millət onların formu, millət kimi formalaşmasında da çox böyük rolumuz olubdur. Ona görə onlar bizi dünyada bəlkə də ən yaxşı tanıyan xalq, mən hətta deyərdim erməni yox, ruslardır. O ancaq təcavüzdür. Yəni keçmiş Rus imperiyası, Sovet hökumətinin, Sovet imperiyası tərəfindən Azərbaycan xalqına qarşı olunan növbəti bir təcavüzdür. Yəni bunu belə dəyərləndirmək olar ki, həmin o şəhidlər öz qanları ilə, öz qanları sanki Azərbaycanın bayrağı çox qırmızı rəngə öz qanlarını yaxdılar və o azadlığı ilə bizi təmin elədilər. Başda Mixail Qarbaçov olmaqla o dönəmin Sovet imperiyasının rəhbərliyi, Bakıda Rus və erməni kartından məharətlə istifadə etməyi bacardı. Qarbaçovun Bakıya göndərdiyi və təyin elədiyi yüksək vəzifəli misarlar isə əhaliyə dəfələrlə yalan söyləyirdilər ki, Bakıda fövqəladə vəziyyət elan olunmayacaq. Ancaq əlləri Azərbaycan xalqının qanına batmış Sovetlər Birliyinin o dönəmki üzvən Iraq rəhbərlərinin, o cümlədən Mixail Qarbaçovun siyasi simasını tarix heç vaxt unutmayacaq. Qarbaçovun törətdikləri azmış kimi, sonralar Nobel sülh mükafatı da aldı. Azərbaycanın Bakıdan gələn neftinin sayəsində təsis olunmuş bu mükafat iş elə gətirdi ki, Bakı mən hesab edirəm ki, əslində o verilən Nobel mükafatı Qərbin saxtakarlığının bir göstərgəsidir, bir göstəricisidir. Yəni 20 yanvar qırğınını törədən, Tiflisdə o qırğınları törədən bir şəxsə Nobel mükafatı, Nobel sülh mükafatı verilirsə, bu artıq, yəni o mükafatı verənlərin ikiyüzlülüyünün və saxtakarlığının göstəricisi. O vaxt ki, hərbi nazir Yazov fikirləyəndə ki, orada heç bir uşaq ölməyib, heç bir qoca ölməyib, hamısı yalandı, biz durduq. Salondan çıxdı etiraz əlaməti olaraq, sonra gəlib bizə çox xahiş edədilər. Dedik ki, ancaq Qarbaçovla görüşəndən sonra biz qayıda bilərik. Qarbaçovla görüşdük və orada da dedik bir sözləri, ona hamısını çatdırdı. Bir ümumi bizim deputatlar bir yerdə ondan görüşdülər, bir də üç deputat, rəhmətlik Mütət Abbasov, Adilə xanım Namazov və mən üçümüz ondan görüşdük. Orada da mən də, o bir deputatlarımız da bütün bu hadisələri çatdırdıq, dedik ki, bax, belə bir cinayət Bakıda baş verir. Qarbaçov o vaxt ordudan asılıydı, ona görə deyirdi ki, yox, belə olmasaydı daha çox insan ölərdi dedim. Bu nə hesablamadı ki, 100 adam öldürkən yox, 200 ölərdi falan. Nəyəsə bu sözə cavab vermədi, verə bilmədi. Hətta mən onu yazmışam da. Mən dedim ki, o vaxt Bakıda dediyinə görə bu hələ yanvarın 14-də olan hadisələr nəzər alaraq, talançılar deyək də, talançılar 5000 nəfər olub, amma milis işçiləri, polis işçiləri, o vaxt milis idi, 12 min nəfər olub. Demək, bir talançıya 2,5 milisənir. Bu 2,5 milisənir niyə bu talançıların öhdəsindən gələ bilməyib? Mən bunu sualı verirəm Qarbaçova. Qarbaçova da belə baxdı mənə, dedi, oradan da niyə gələ bilməyib? Nə deyəsən, dövlətin başçısı əgər belə özü bu suala cavab verə bilmirsə. O Qarbaçovun və bir qrup siyasi büro üzvünün çox ciddi səhvi də demək istəmir. Səhv desək, onları elə biz tərifləmiş olarıq. Çox böyük cinayəti idi və bizim xalq gərək
Bu dəqiqə Azərbaycan müstəqil dövlətdir. Mən Qarabaşova qarşı, o vaxtki politbüroya qarşı, o Azərbaycan torpaqlarının işğalına qarşı qərar qəbul edilmiş adamlara qarşı biz gərək bu dəqiqə Azərbaycan məhkəmə sistemi, məhkəmə verməlidir, beynəlxalq məhkəmələrə verməlidir, bunu unutmaq olmaz. Heç olmasa beynəlxalq məhkəmələrdə gücümüz çatmasa da özümüz qərar çıxartmalıyıq. Bilirsiniz, bu hadisələr o vaxt oldu ki, bizim, mən o vaxt SSRİ deputatıydım, parlament tətilə çıxmışdı, parlament demək işləmirdi. Və çünki belə bir aksiyanın olması üçün gərək parlamentin qərarı olaydı. Ona görə elə bir istifadə edilər ki, parlamentin tətildə olduğu vaxt belə bir aksiyanı həyata keçirdilər. Amma sonra fevralda parlament işə başlayan kimi biz getdik və mən o gün yadımdadır ki, bir gün 4 dəfə çıxış elədim bu barədə. Başı nə vardı ki? Az mı qanqada, az mı şəhid görmüşdü? Başı olacaqlardan sadəcə sevinər, gurur duyğusu keçirə bilərdi. 1990-cı ilin 20 yanvar gecəsi bir xalqın yaddaş ruh gecəsiydi. Bu gecə hələm-hələm gəlib sabaha çevrilən gecələrdən deyildi. Bu gecə 100 ildə bir hər xalqa nəsib ola olmayan gecələrdən biri idi. Allah da bu gecəni öz zaman adlı əbədi dərgahından israfsızlıq eləmədən xalqlara, ölkələrə ərmağan göndərirdi. Sonra yadımda da bax Sovet tərəfdən aşağı Aznev tərəfdə tank gəlirdi. Bunu qəzetdə əks etdirdilər, görənlər. Sən demə, biz də bir qadın, bir neçə qadın Baksovet tərəfə qalxırdıq. O tankları görəndə nəsə adamı doğrudan da belə bilirsiniz, hal basır. Dönəndə gördüm, əllərimi belə açdım, durdum tankın qabağında. Nə olar o? Torpağını itirən adamın nəyə qalır? Heç nə. Çox təəccüb ki, tank saxladı. Bax, belə bir addımda saxladı tank. O doğrusu elədiklərim yadımdan çıxır və bir müddətdən sonra qəzetdə bu haqda oxudum. O gecə həm ağır bir gecə idi, qanlı bir gecə idi, həm də Azərbaycan tarixində ən şərəfli, ən böyük qızıl hərflərlə yazılası bir gecə idi. Çünki mən inanıram ki, gələcək nəsillər, bizim gələcək evlatlarımız tarixdə, Azərbaycan tarixində o səhifəni, o gecəni həqiqətən də bir qəhrəmanlıq gecəsi kimi, qəhrəmanlıq demək, simvolu kimi o insanları, şəhid olmuş insanları, əbədiyyətə qovuşmuş insanları xatırlayacaqlar. Bugün biz əmin-amanlıq içində yaşayırıqsa, biz borcluyuq onlara. 20 yanvar hadisəsi məncə Azərbaycan xalqının bir müqavimət tarixi kimi, qürur tarixi kimi, bəlkə də biraz atəşfəşanlıq tarixi kimi baxılmalıdır ki, bu cür qeyd olunmalıdır ki, biz nəhayət ki, müqavimət göstərə bildik. Biz nəhayət ki, küçüyə çıxıb əlyalın, tankın qabağında durma iradəmizi göstərə bildik. Biz burada şəhidlər xiyabanındayıq. Şəhidlərimiz yatan torpaqdır, müqəddəs torpaqdır. Əslində, onlar orada yatmırlar. Onlar həmin torpağı qanatlandırırlar. Mən bir şair olaraq, bir Məmməd Aslan olaraq ona görə danışa bilirəm ki, onlar olubdur. Onlar bizim uğrunda öz əziz canlarını fəda etmiş bizim abidəvi insanlarımızdır. İnsan nədir ki? 5-10 damcı qan, ayrı bir şey deyil. Onu ya əvvəldə verdin, ya sonda verdin. Qəhrəman kimdir? Ölüm qorxusunu keçə bilən adamlar qəhrəman olur. Bir ömür deyildi. Baxın, İlhamın, Fərizənin, hər ikisinin arasında o qədər də fərq yoxdur. Nə mənada? Bir dövrüdür. Gəlib, qocalıb, məni kimi biraz da məndən artıq yaşayıb gedərdilər. Amma ölümləri ilə bu xalqın yaşamaq haqqını özlərinə verdilər və özlərinin qəhrəmanlıqlarına öz qanları ilə nail oldular. Dini mənbələrdən məlum olduğuna görə belə bir məlumat var ki, deyir, şəhidlər üç yerə bölünür. Yəni, biri var, deməli, uxrəvi şəhidlər, bunlar zahirən
məsələn, sadece şəhid hesab olunmur, ancaq həqiqətən şəhiddirlər. Yəni necə? Məsələn, uşaq üstündə dünyasını dəyişən anam, hündürlükdən yıxılıb ölən, dənizdə boğulan, əlacsız dərdlərdən xəstələnən, dünyasını dəyişən və yaxud da ki, malının namusunu qorumaq üstündə dünyasını dəyişən, bunlar uxrəvi şəhidlər ki, yəni dünyəvi cəhətdən şəhid hesab olunmazlar, amma həqiqətən şəhiddirlər. Və dünyəvi şəhidlər var ki, tutaq ki, məsələn, Peyğəmbər (s.ə.s.) dövründə də olub belə bir şeylər, Mədinədə deməli Xəndək döyüşdə, məsələn, Bədir döyüşündə müəyyən şeylər. Yəni bunlar belədir ki, deməli onlar hamı şəhid hesab olunur, ancaq şəhid deyillər. Yəni onlar niyyətləri tutaq ki, pozuq olur, niyyətləri doğru yox. Və bir də var həqiqi şəhidlər. Həqiqi şəhidlər budur ki, yəni bunlar həqiqətən şəhiddirlər və xalq da qəbul edir ki, bunlar şəhiddir. Yəni 20 yanvar şəhidləri, Qarabağ şəhidləri ilə həqiqi şəhidlər. Bu nuxur düşmənimiz val kimidir, kar kimidir, seçmir üst rəngini bir bayrağımın, kör kimidir, şanlıdır keçmişimiz 20 yanvar kimidir. Ey şəhid oğlu şəhid, ey dirimiz istiqlal, qəhrəmanlıq işimiz, iksirimiz istiqlal. Xəzərdə ulayan gəmlərin fiti isə bir-birinə qarışmışdı. İmperiya əsgərləri nəinki insanlarımızı, ağaclarımızı, evlərimizi, pəncərələrimizi, otumuzu, suyumuzu, hətta göy üzümüzü də atəşə tutmuşdular. Bu yurt insanı ilə deyil, başdan başa bütün varlığı ilə, hətta gecəsi və gündüzü ilə də qanına boyanmışdı. Şəhərə dəstə-dəstə gətirilən qərənfillər onsuz da gecədən rəng almış şəhərin çöhrəsinə daha da qızartdaq, daha da şəhadətlik verirdi. O qanlı gecədən çıxmış milyonlarla insan seli dalğa-dalğa axıb gedirdi. Artıq bu axın hara doğru getdiyini bilirdi. Mənə dedilər ki, sabah dəfin günüdür. Qadınlara əlan edin. Kimlər var idi? Kimlər var idi? Bir qadın arxamda qara köynəkdən bayraq eləmişdi. Hündür belə tutmuşdu. Çöndüm o bayrağı görəndə, beyişli olmuş xalq artistimiz Əminə Dilbazini gördüm, Əminə xanımı. Bax, belə akademiyadan qadınlar gördüm. Orada mən, sən yox idi, orada biz var idi. Belə bilirsiniz, zəncirvari tutmuşdular bir-birinin qolundan. Çox böyük bir inadla gedirdilər. Onların içində ermənilər də vardı. Parikin içində, parik başında, Rus pariki başında. Это палачи, не солдаты, палачи. Таких солдат русских нет. Набрали они наемных солдат, которые убивают женщин, стариков, детей. Əslində insan ruhdan ibarətdir. İnsan getmir. İnsan həmişə ilahiyə doğru yoldadır. Yəni o hardansa harasa getmir, o əbədi bir yoldadır ki, və o yolun nə başlanğıcı var, nə də sonu var. Və bu bizim şəhidlərimiz də həm özləri gedirlər əbədi yoldadırlar, həm də Azərbaycanın adının, Azərbaycanın şərəfinin, Azərbaycanın ilahiyə qovuşma nöqtələridir. O gün şəhid olanlarımız bizim üçün Kərbala çöllərində inansları uğrunda canlarından keçən Peyğəmbər övladları qədər müqəddəslik simvoluna, rəmzinə çevrildilər. O gündən Bakımız Kərbalamızı tək qoymadığını ispatlədi. Şərqin Kərbalaya qoşulan torpaqları sırasında ən öncü yerlərdən birini aldı. Zaman-zaman bu yerə ziyarətə yaxından uzaqdan gələn insanlar fərqində olmasalar da, sözün gerçək mənasında şəhidlər xiyabanı ziyarətçilərə əsl qutsallıq, xeyir enerjisi verə biləcək bir gücə sahibdir. Allah qatında sevgiyə, yaxınlığa, mərhəmliyə sahib olan minlərlə insanların paş cəsədlərinin bir məkana toplandığı yer, Allahın mələklərinin ən çox göz dişdikləri bir yerdir. Quran-ı Kərimdə belə bir ayə var, deyir: Əuzu billahi minəş şeytanirracim və lə təqulu limən yuqtalu fi səbilillahi əmvətən bəl hum əhyəun və ləkum lə təşurun. Sadəqəllahu. Deyir ki, Allah yolunda öldürülənlərə ölü deməyiniz, onlar dirilirlər. Allah qarşısında sevinclə rizqləndirilirlər, lakin siz anlamazsınız.
Yani başka bir hadislere deyir ki, şehitlik peygamberlikten ve nübüvvetten peygamberlikten sonra ikinci büyük bir derecedir. Ve onlar da demeli cennetlerle müjdelenmiştir. Peygamber sallallahu aleyhi ve sellem ümmetine 70 nefere her bir şey şefaatçidir. Yani onlar Peygamber sallallahu aleyhi ve sellem bir hadisinde deyir ki, şehitler deyir ölüm ağrısına duymazlar. Yalnız necə ki bir parmak basması kadar ağırlık duyarlar. Böyle bir hadislerde gelir. Mesela şehitlerin özleri hakkında başka hadisler deyir. Şehitler deyir kıyamet günü həşr olunub cennet siratı kesip cennete girdikten sonra öldürlerini bilecekler. Her bir milletin bir qibləsi olmalıdır. Bəli, bütün müsəlman dünyasının qibləsi Məkkədir. Amma öz vətəni, öz ocağı qibləsi olmayan, öz ocağını, öz yurdunu qibləsi hesab etməyənin mən Məkkəni qiblə hesab etməsini səmimiyyətlə inanmıram. Mənim üçün Kərbəla Xocalıda baş verir. Mənim üçün Xocalıda olan şəhidlərlə Kərbəlada qətlə yetirilən şəhidlərin arasında heç bir fərq yoxdur. Çünki bunlar günahsız insanlar idilər və əqidələri uğrunda həlak oldular. Xocalıda torpaqları uğrunda şəhid oldular. 20 yanvarda bu insanlar günahsız olaraq qırıldılar. Bunu bizə kim etdi məsələsi var. Bu günləri gözünü açan hər bir Azərbaycanlı, dünyaya gələn hər bir Azərbaycanlının qulağına oxunan müqəddəs sözlər olmalıdır. Bu o sözlər onu, o insanın beynini, ruhunu, duygularını formalaşdırmalıdır. O vətənin tanımalıdır, torpağın tanımalıdır, şəhidini tanımalıdır, düşmənini tanımalıdır. Düşmənini tanımayan millətin sabahı yoxdur. Şəhidlərimiz ölməyib, bu de od. Onların ruhudur. Siz buna inanmalısınız. Biz buna inanmalıyıq ki, bu od, ruhdur. Ruhdur bizim şəhidlərimizin ruhudur. Böyle böyle özünə çıxmır oradan. O şəhidlərin ruhudur. Ve həm də milyon illik şəhidlərimizin ruhudur. Həm də təzə şəhidlərimizin ruhudur. Bu ölçə xəstə idi, yaralanmışdı. Bunun bircə başı salamat qalmışdı. Hər yeri pətək-pətək, arı pətəyi kimi deştək-deştək olmuşdu. Amma deyir ki, sahibi nəzərdən 100 min canı olsa biri sağalmaz. Sahibi nəzərdən sala xəstəni. Əslində onların hər birisi həm də bir bizi sağaldan həkimlərdir. Bizi sağaldan ruhlarımızdır. Ruhumuzun üstündəki insanlardır bundan. Bugün o işğal altında olan ərazilərdə bilirsinizmi nə qədər dəfn olunmamış şəhid cəsədləri qalıbdı. O sümüklər orada qalıbdı. Çürümüş qalıbdı. Dəfn olunmamış. Yəni o ruhlar narahatdır. Biz o ruhları rahat eləmək üçün, o ruhları şad eləmək üçün hökmən o torpaqları işğaldan azad eləməliyik. Bu elə belə bir nəcür deyim, hansısa bir yeri getdik, azad elədik belə deyil. Namusu azad eləməkdən söhbət gedir. Qeyrət azad eləməkdən söhbət gedir. Mənəviyyat azad eləməkdən söhbət gedir. Yəni bu tək belə coğrafi ərazi kimi baxmaq olmaz o işğal altında olan yerlərə. Bu xalqın namusu, qeyrəti, mahiyyəti, mənəviyyatıdır. Göylər yaman qarışır, ağla qərən filağla, sis gəlir qan qarışır, ağla qərən filağla. Bu gecə ifrit gecə, bu gecə nifrət gecə, qudurmuş bir it gecə, ağla qərən filağla. Əli yalınlar üstə, top gəlir dəstə-dəstə, cəllatlar durub qəstə, ağla qərən filağla, la ilahə illəllah. Bizim bu çəkiliş vaxtında ümidimiz gəldi keçir, pənahımız gəldi keçir. İnşallah bunların əli ilə bu torpaq bir də bunların qarşısında qan dənizinə batmaz, buralar qan içində üzürdü. Bakı gülçüləri ilin o vaxtında gülün birini nə qiymətə satardılar. Amma o gün gülün qiyməti ancaq o şəhid yollarına, şəhid izlərinə, şəhid qanlarına döşənməklə özünü göstərirdi. Və onu bədava olaraq, hətta Sibirə, Rusiya o gedən güllərin də qabağını dayandırdılar, özləri dayandırdılar gətirib şəhidlərin. Bax bu xiyabanda ayaqları altına, qanları içinə, qanlarının müqəddəsliyi naminə düzürdülər. Bu ailədə həmişə xalqımızın yolunda şəhidlər olub.
Cavad Azərbaycanın naşan və şəhid şairi Mikayıl Müşfiqin yaxın qohumuydu. Bir zamanlar Mikayıl Müşfiq də imperiya nökərlərinin şər qərarı əsasında Pan Türküs adı ilə güllələndi. Bu evin divarında şəhid Cavadla birgə şəhid şair Mikayıl Müşfiqin də portreti öz sonsuz baxışları ilə bir yurdun şərəf ləyaqət simvoludur. Şəhid Cavadın isə həmişə evdə zarafatla dediyi sözlər indi eşidəni, duyanı sakit buraxmır. İmperiyanın onun doğum gününü bir neçə ay erkən qanlı şəkildə qarşılaması doğmalarını da qəhərə, ısqırığa boğur. Mənim qardaşım İsmailov Cavad Yunusoğlu həmin gecə, mütüş gecədə işə gedib. Şüşə zavodunda briqadir işləyirdi. Briqadiriyə yeni keçirtmişlər onu. Həm də ki, orada fəxri lövhə var, orada şəklin vurmuşlar. Sonra həmin şəklə elə rəhmətə gedəndən sonra verdik. İlk şəkli onun qəbri üstə getdi. Cavad kimi neçənsə şəhid olmuş insanlarımız, o gecə Rus Sovet qoşunlarının qabağını əli yalın da olsa canları ilə, ürəklərinin təpəri ilə çıxmışlar. Hansının o gecəki həyatını araşdırsan, bəlli bir məqsədlə evdən çıxdıqları məlum olacaq. Necə ki, Cavad bir qadını ixtas edərkən güllələndiyi kimi. Dedim, iş olmuyor, qayıdım. Evə dönəndə o qabaq əvvəlki Qızıl Ordu, indiki 20 yanvar. Orada görüb ki, cəmaat yığılıb, insan axını var. Yaxınlaşıb ki, burada nə olub? Deyiblər ki, deyirlər, Qızıl Ordu gəlib. Yuxarıdan səslər artıq eşidilməyə başlayıb, tanklar gəlməyə. O da durub orada. Durub elə ora-bura baxınca görüb güllə barandı. Güllə barandı, çaşıb da hamı kimi orada. Görüb bir qoca arvad yıxıldı, qalıb ayaq altda. Hamı qaçışmağa başlayır, o arvadı gedib ki, qaldırsın. Arvadı qaldıranda, yuxarı qalxanda güllə deyib ona. Güllə belə girib sinəsindən çıxmışdı arxada. Atam rəhmətə gedəndə mən 1 yaş, 5 aylıq idim. Anamın, nənəmin, bibilərimin danışdıqlarından bilirəm ki, atama çox bağlı olmuşam. Atam rəhmətə gedəndən sonra nənəm danışırdı ki, şəkilini qoyurdum ayağımın üstündə, yellədirdim. Hər iş vaxtı gələndə gedirdim koridora ki, indi qapı döyüləcək, atam gələcək. Baxırdılar mənə, ağlayırdılar. Getdik, tapdıq Simaşqada. Sağ idi, getdim, gördüm anam, bahab, oturub başının üstə. Mənədir ki, mənə burada bir qız var, tibb bacısı. Ona qan vermişdi öz qanından, adı İradə idi. Mən həmişə, hər məndən soruşanda o qızın adını qeyd edirəm. Yəni ki, bəlkə də o 2 gündə yaşamağına ilk yardımı o qız eləmişdi. Deyirdi ki, sən buna çoxlu şokoladlar alıb getirərsən ki, qanının əvəzi. Sonra bizim gözümüzün qabağında belə iynəni saldılar ayağına. Heç nə hiss eləmirdim, mil elə, hara qədər. Ayaqlarımı deyə hiss eləmirəm bacı. Dedim, eybi yox, heç nə olmaz, mən biraz yaxşı olarsa getirib gələrik sənə evə. Balnitsaya aparmışdılar mənə yanına. Üstündə belə qırmızı yorğanla örtmüşdülər üstünə. Dedim ki, mən qalan papayla, atamın da xoşu gəldi ki, ağ corab giyinsin həmişə. Dedim, qalan papayla. Papa da dedi ki, ged evə, papaya çox ağ corab getir gəl, giyinim ayaqma bir yerdə gedir evə. Mən də dedim ki, yox, alladır, sus məni. Mən koridoru ağladı apardılar. Bu iki qızı sənəsə illər öncə olub bitənlərdən xəbərsizdilər. Ataları o gecə sinəsini tankların, topların qabağına gələn oğullarımızdan biri olub. Sözsüz ki, o zaman çox şeylər xatırlaya bilməzdilər. Aradan illər keçib, bu fidanlar böyüyüb xalqımızın və özlərinin faciəsini dərk edib. Ancaq heç vaxt başlarını aşağı dikməyiblər. Əksinə, sevimli atalarının azadlığımız yolunda canını qurban verməsi onlara həmişə qürur hissi yaşadıb. Xalqımızdan çox razıyam ki, həmin günü, 20 yanvar matəm günü, ən körpələrinə qədər
gətirirlər, gəlirlər. Soyuq, qar, qış baxmırlar. Yəni bizimlə bir cərgədə orada olurlar. Bu da mənim üçün böyük fəxirdir. Bəli, mən elə bir qardaşımı itirmişəm ya. Amma ki, həqiqətən mənəvi dayaq xalqın dayağı, ancaq xalqın dayağı. Mən bunu qeyd edim ki, xalqın dayağı bizə bəli qürur hissi verir ki, həmin bu oğlanlar, qızlar, bu torpaq altında uyuyanlar mərdliklə öz canları, qanları bahasına bizləri bu günlərə gətiriblər. Atam belə baxanda şəhid olsa da, şəhidliyi zirvəsinə ucaldığına görə ona görə fəxr eləyirəm ki, yəni də demirəm ölüb, elə fəxr eləyirəm ki, şəhid olub. Pis olmuram. Atamın şəhid olmasından fəxr eləyirəm. Fəxr eləyirəm ki, şəhid qızıyam. Şəhid övladıyam. Cavadın qızıyam. Hansı şəhidimizin 19-undan 20-sindən keçən gecəki həyatını araşdırsan, onların hər birinin atdığı addımın bilinçli olduğunu görərsiniz. Şəhid Rövşən də o gecə evdə duruş gətirə bilmir, canını götürüb tankların silahlı ordunun qabağına çıxır. 12-yə qalmış, evə zəh vurub özü, qardaşı ilə danışıb. Bəs nə yatmışsan evdə, kişi dövsən, nətər Qarabağlısan ki, sən döyüşə çıxmırsan. Bəs Bakıya tanklar daxil olub, milləti qırırlar, durma gəl. Gəl tankın qabağına çıxaq. Buy. Tankın qabağına çıxıb necəsiz? Anası deyib, ver mənə, ver mənə telefonu qoyub yerə. Bir dənə bunu deyiblər. Bıraraq zəng eləyib ki, bəs Rövşən gəlin evidir. Deyiblər, bəli. Deyib, bəs Rövşəni Əzizbəyovun kuruğunda vurdular. Suraxanı yoludur, nəmi orada. Tatıra maşının içində. Bəs vırıbdılar, bəs skorpu maşına. Onu götürdülər Sabınçı xəstəxanasına. Bəs biləsiniz də, yəni xəbər özü olsun. Bunlar da axşamdan səhərə qədər ağlaşıblar, oturublar, mənə deməyiblər də, mən də bilmirəm. Mən də evdə gözləyirəm. Mən səhərdən əsr. Hay çıxdı, gəlmişəm, hoşum. Belə. Bir də qayıtdıq, nəsə, daha ucu maşına çata-çatda, mən daha oradan nə olub onu bilmirəm. Bir də o vaxt daha dedim ki, evdəyəm, yenə evdəyəm. Necə qalxızıblar, nə cür gəlmişəm, evə daha kim çıxardıb məni bilmirəm. Təzdən bunu götürürlər, gedirlər. Yuvat yerinə aparsınlar. Hoşum, yuvat yerinə də gedəndə elə bir hal olub ki, deyəsən, qusula mümkün olmayıb. Çünki mənim yoldaşıma hərənin, belə deyək də, öz əzizinin halı özünü yandırır. Söz yox, hamısı elin balasıdır. Amma bunun da bir başqa cür ağrısı qaldı ki, bir can da saylana görə Sabıncı da saydırmışdılar atası gün. 32 güllənin sayı hesab deydi. Qalanın. Yəni, saya bilməmişdilər də, qat-qat kulyonkalara büküb, sonra ağa bükmüşdür. Birdən-birə Rövşən o addımı ata bilməzdi. Elə uşaqlıqdan deyilənə görə, torpağa, vətənə olan sevgisi aləmə bəlliymiş. Bu Allah sevimlisi, bu vətən övladı həmişə başına, üzərinə Qarabağ yazılmış qırmızı lent bağlayarmış. Ermənistan cəmaatının köçkünlüyü halındakı bizlərə çatdı ki, dəmir turbalar içinə, İnsanları yığıblar, ağzını sıvarkalayıb, qayalardan aşırdıblar, cavan gəlini toy vaxtında qurban kəsiblər, nə bilim, nələr eləyiblər. Bunlar onun özümü yox idi, oğlum, mən sizə deyim ki, bilirsiniz necə idi, qanı qaynar bir insan idi, belə bir insan idi bu insan. Yəni, onu ilə o dözüm eləmirdi da, o miting zamanında da elə gündə o mitinglər hızlı gedən bir adam idi, yəni. O qədər çırpışardı, alnında bir qırmızı lenti var idi bu insanın, üstündə də qara hərflərindən bir Qarabağ sözü var idi. Görün, bu nə qədər ürəkli insan olub ki, Tatra maşınına oturub, şoförə deyib ki, sür tankın üstünə, o kimdir ki, Bakıya yax basıb. Bu tankın üstünə ki, sürdürəndə maşınını, o tankda olan adam da birbaşa nə qədər mağazində o gülləki var, onun elinin bədəninə sıxmışdılar, sıxıblar daha doğrusu. Onu da yerdən götürən, skorup olmuş ki, o təcili yardım maşını ki, gəlib ki, onu götürsün yerdən. Həmin təcili yardım maşını onu götürəndə də dubinki ilə onun qoluna necə vurublarsa həmin insanı, elə qismətdən o insan bizim evə də gəlib çıxacaq. Ağlama sən, ağlama sən, haydi biraz gül.
bizi en çok ürəyimizi belə deyək də toxtaq saxlayan, bizi biraz da nə bilim qəddimizi belə dik saxlayan bilirsiniz nədir? Xalqımızın bizə olan münasibəti. Hər dəfə mən şəhidlər xiyabanına gedəndir. Bu körpü-körpü uşaq var. Ataların boynunda, anaların qucağında, hamilə qadınlarımızı, qocalarımızı, hər cür insanları, əlillərimizi, yəni o şəhidlərin önünə, onlar belə deyə, ziyarətə gəldiyi bir halda mənim ən böyük ürəyimin dayağı olardı. Bizim dövlətimizin hər dəfə xarici dövlətlərdən hər bir əziz qonağı gəldiyi zamanda hər kəsin o şəhidlər önünə ayaq götürməsi və şəhidlərin önündə baş əyib onların hər birinin məzarı önündə bir tər çiçək qoymaları o özü bizim yaramıza bir zərrə elə bilirəm məlhəm olur. 20 yanvar Şəhidlər günü bizim xalqımızın qəhrəmanlıq tarixidir. Özü də bu tarix bizim gördüyümüz şahidi olduğumuz, içərisində iştirak elədiyimiz bir tarixdir və bu tarixin çox böyük mənası var. Xalqımızın bu tarixlə, yəni 20 yanvarla öz geniş mənada öz dostunu, düşmənini tanıdı. Bu tarix ibrət dərsləri ilə doludur. Bu elə bir tarixdir ki, yəni hər dəfə bunu vərəqlədikcə, hər dəfə bunları xatırladıqca, hər dəfə il dönümü keçirdikcə biz bu tarixə yenidən qayıdırıq, yenidən qayıdırıq, yenidən qürur mənbəyimizi harada olduğunu dərk edirik. Çünki bizim xalqımızın təfəkküründə, dünya görüşündə, həyata baxışında bu tarix çox böyük rol oynadı. O insanların hamısı o fışqıran, su necə fışqırırsa, həmin o fışqıran azadlığın damlaları idilər bütün bu insanlarımız hamısı. Bizim bu azadlıq şəhid olan insanlarımız. 20 yanvarda şəhid olanlarımız isə həmin onun ən uca və ən kəskin və ən ağırlı və ən güclü nöqtəsi oldular. Bəlkə də indi dərdimiz gözlərimizi yumur. Görmək istəmirik. Bəlkə indi gördüyümüzü dilimizə gətirmək istəmirik. Çünki o itki bizi boğur. Ancaq dərd yaman gəlir, birdən gəlir, o dərdlə mübarizə illərlə olur. Və inanıram ki, bizim şax durub söz deməyə imkanımız var və olacaq. 20 yanvar Sovet İmperiyasının sonunun yaxınlaşdığı bir dövrdə, imperiya o can vermək üzrə olan bir dövrdə 20 yanvar qırğının törətdi Bakıda və bununla elə bildi ki, Azərbaycan xalqının iradəsini qırıb onu tabi eləməyə nail olacaqdı. Ancaq əksinə oldu. Onların törətdikləri bu qırğın imperiyanın sonunu yaxınlaşdırdı, xalq daha da mübarizləşdi və müstəqilliyini, azadlığını qazanmaq üçün daha fəal hərəkətə keçdi. Bir millət ki, 20 yanvardan bir yerdə keçib, şəhidlər verib, döyülüb, təhqir olunub, torpağı işğal olunub, o ölkənin hər üstündə birinci Allahı, ikincisi də o şəhidlərin ruhunu görməlidir. Və atdığı bütün addımlarda, gördüyü bütün işlərdə onu nəzərə almalıdır. Hər bir kəs, hər bir fərdi, dəxli yoxdur, o kimdir? Bu ölkədə hansı mövqədə dayanıb onu etməzsək, bu günləri sərhədlərimizin şimalında, şərqində, qərbində oynanılan oyunlar bizə yenidən 20 yanvarları yaşada bilər. O 20 yanvar şəhidliyi ondan ötəridir ki, biz unutmayaq. Mən Müsibət adlı bir yazı yazdım və onu bütün esseri yazıçılar birliklərinə, sonra o vaxt esseri və esseri deputatlarının böyük bir qisminə göndərdik. Sonra Şəhidlər Dağı adında mənim bir yazım çıxdı, o da Fransada çıxdı, Azərbaycandan başqa, Rus dilindən başqa, Azərbaycan və Rus dillərdən başqa, Fransada çıxdı, İranda çıxdı. Bəxtiyar Vahabzadənin Şəhidlər Poeması yarandı. Qabilin mərsiyəsi yarandı, Təlil Rızanın şeirləri və zindanda yazdığı şeirlər meydana çıxdı.
Yani Azərbaycan ədəbiyyatında bu mövzuda çox əsərlər yaranıb, bundan sonra da yaranacaq. Bir xalqın tarixində həmin xalqı, o xalqı yaradan Allahın ətəyinə qaldıran günlər var. Yəni müqəddəs günlər var. O günlərdən biri də, bəlkə də ən birincisi bizim 20 yanvar oldu. Bugün vətəndaşlığın vətənə, millətə, xalqa məhəbbətin zirvəsi günüdür. Bugün göz yaşı sevincə, sevinç göz yaşına qarışır. Bugün tariximizə yazılan və bir neçə dəfə tariximizdə təkrar olunan şəhidlər günüdür mənim üçün, hamımız üçün. Qarabağın bağrı qan, ruhlar düşüb sərkərdən, umuyar bizdən aman, ruhlara qurban olur, əsir düşüb binəsi paralanıb sinəsi. Yesi biz, yiyesi biz, dinesi ruhlara kurban olun, torpağına kurban olun, sularına kurban olun, ocağına kurban olun, göz yaşına kurban olun. O gün şəhid olanlarımız bizim üçün Kərbəla çöllərində inancları uğrunda canlarından keçən Peyğəmbər övladları qədər müqəddəslik simvoluna, rəmzinə çevrildilər. O gündən Bakımız Kərbəlamızı tək qoymadığını ispat elədi. Bakı Şərqin Kərbəlaya qoşulan torpaqları sırasına ən öncü yerlərdən birini aldı. Mən bir sənətkar kimi bu günü azadlıq oratoriyası adlandırardım. Bu azadlıq oratoriyası həmişə bizim qulaqlarımızda səslənəcək. Bizim birinci işimiz öz xalqımızı hər gün yenidən kəşf eləməliyik. Bizim üçün bir sınaq oldu. Gələcək nəsillərimiz bilsinlər ki, belə mən istəyərdim ki, bir də təkrar olun, həlbət ki, təkrar olunmayacaq. Gələcək nəsillərimiz üçün bu bir, nətər deyərlər, örnək olsun, xalqımıza örnək olsun, bilsinlər ki, yəni, bizim xalqımızın başına 20 yanvardan nə müsibət açıblar. Bir dəfə mən çox bir mötəbər insana dedim ki, Qarabağı almaq üçün mən ölümə gedirəm. Mənə baxdı, dedi, xanım, niyə ölümə gedirsiniz? Qarabağı almaq üçün öldürmək lazımdır, düşmanı öldürmək lazımdır. Və mən bunu bugün ağzı dolu deyirəm. Allah bir də bu milləti ağlatmasın və ona hər hansı bir Məmməd ağla qərənfil yazdırmasın. Biz 20 yanvar şəhidlərimizin və canlarını torpağımızın azadlığı uğrunda qurban vermiş digər şəhidlərimizin ruhlarını şad eləmək üçün, onların yolunu ləyaqətlə davam elətdirmək üçün bu müstəqilliyimizin qorunub saxlanmasına həmişə çalışmalıyıq. Şəhidlərimizin ruhlarının rahat olması üçün, şad olması üçün biz bugün erməni tapdağı altında, işğal altında olan ərazilərimizi işğaldan azad eləməliyik. Azərbaycanın ərazi bütövlüyünü təmin eləməliyik. Bu çirəngli bayrağımızı bütün o işğal zonalarımızda dalğalandırmalıyıq. Azərbaycan əskəri qələbə marşı ilə o bayraqları uzatmalıdır orada. Bax, onda 20 yanvar şəhidlərinin, burada uyuyan bütün şəhidlərin canını torpaq uğrunda, azadlıq uğrunda, vətən uğrunda qurban eləmiş bütün şəhidlərimizin ruhu şad olar. Diyaloğun tərəfdarıyam, mən təkamülün tərəfdarıyam. Mən radikal hadisələrin ki, o
ixtişaşa gətirə bilər, qan tökülə bilər. Bir millətin evlatlarıyıq da, niyə bir-birimizə düşman kəsinməliyik? Mənə gəlir ki, hər iki tərəfdən ağılla, təmkinlə rəftar edilərsə, dil tapmaq da mümkündür, problemləri həll etmək də mümkündür. Yəni, heç kəs inad edib bir-birinə düşman gözü ilə baxmasın. Şairlərimiz də, rəssamlarımız da bütün sahədə, elm sahəsində olan insanlar da bütün dünyada Azərbaycan naminə işləməlidirlər. Yəni, mən özümü tanıtdırım dünyada, mən tanıdım və bütün Azərbaycanı tanımaq lazımdır. Azərbaycanın bayrağını qaldırmaq lazımdır. Azərbaycanı, yəni, fəxrlə mən Azərbaycanlıyam deməyi bacarmalıdırlar. Biz bütün insanlara, Allahın yaratdıqlarına, Yaradana görə həmişə hörmət, sevgi və məhəbbət göstərmişik. Hələ heç bir kəs iddia elə bilməz ki, biz getdik kimlərisə qətlə yetirdik, kimlərinsə torpağını işğal elədik. Bizim torpağımızı işğal ediblər, bizi qətlə yetirdik. Bizim torpaqlarımızın üstündə ikinci bir Ermənistan dövləti qurublar, indi ikincisini qurmaq istəyirlər. Bizim torpaqlarımızı alıblar, Dərbəndi bizdən ayırıblar, başqa ərazilərimizi bizim əlimizdən alıblar. Bu qüvvə eyni qüvvədir. Bu bir qüvvədir və bu qüvvəni bizim tanımağımız gərək. Biz 200 ildən artıq bir müddətdir ki, işğala məruz qalırıq, davam, parçalanırıq tikələri və bizi parçalayıb, tikələyib yox eləməyə çalışırlar. Amma bu o zaman baş verməyəcək ki, biz Azərbaycanlı olduğumuzla fəxr eləyəcəyik. Bu torpağın mənim olduğu ilə fəxr eləyəcəyik. Mən bu dildə danışıram deyə fəxr eləyəcəyik. Biz şəhidlər xiyabanına ancaq 20 yanvardan 20 yanvara yox. Heç olmasa həftədə bir dəfə gedəcəyik. Uşaqlarımızı aparacaq, onlara tanıdacaq oranı. Mən hər bir Azərbaycanlıya burada müraciət edirəm. Millətinin yanında olacaqsan, dövlətinin yanında olacaqsan, dərdlərinin yanında olacaqsan, onda bütün dərdlərinin çarəsini tapa biləcəksən. Deyirsiniz ki, müasir, modern övladlar dünyaya gəlir, yeni nəsil gəlir, məsələn, texnologiya inkişaf edir, təbabət inkişaf edir. Bu, heç zaman mahiyyəti dəyişmir. Yəni, bu o demək deyil ki, mahiyyət dəyişəcək və şəhidlərimiz unudulacaqdır. Yəni, sonuçta yenə də istəyir nə dəyişsin, yəni, xalqın azadlığı təmin olunmalıdır. Bu, məsələn, onlar sual hal-hazırda, yəni, təkcə 20 yanvar yox, Azərbaycanın eyni zamanda Qarabağ şəhidləri, Zəngəzur şəhidləri, 1918-ci Azərbaycan Demokratik Respublikanın şəhidləri var ki, bunlar da xalqımız tərəfindən unudulur. Ancaq bu təbliğlər daha çox olmalıdır, daha çox yaşanmalıdır. Çünki bizim Qarabağ adında böyük bir dərin yaramız var və bu yaranı da belə deyək, Qarabağ azad olunmamış, Qarabağ işğaldan azad olunmamış, bu yaranın qaysaqlaması, bağlaması da söz konusu olabilməz, mümkün deyil. Bu mənada görə bir yaralı yer kimi şəhidlik məqamı, istər 20 yanvar, istər Qarabağ şəhidləri, bunların hamısı hər zaman anılmalıdır. Ölmədim, ağ gününü gördüm Azərbaycanım, olsa da yox deyəcəm dərdim Azərbaycanım. Səni çox öydü bu dil, amma çıxartmaz ağını. Gözümə tutiyə tək səhbədiyəm torpağını, göydə göy qurşağı tək yellədirəm bayrağını, himnini eyləmişəm birdim Azərbaycanım, ölmədim ağ gününü gördüm Azərbaycanım. Mənimlə bu fələyim